Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı keçmiş vicdan məhbusu Sahib Kərimlidir. Sahib bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Sahib bəy, xoş gördük. Xoş gördük. Necəsiz? Təşəkkür, siz necəsiz? Şükür, yaxşı olun. İlk sualım, əlbət ki, ölkə gündəmini zəbt etmiş, vəhşicəsinə öldürülmüş Nərmin hadisəsidir. Bu hadisəyə sizin münasibətiniz? Təbii ki, son dönəmlər adətən bu şəkildə uşaqlara, qadınlara qarşı zorakılıq və bu zorakılıq hallarının, bilirsiniz ki, müasir texnologiyalar, internet texnologiyaları imkan verir ki, kütləvi ictimailəşsin və təbii ki, insanların buna təbii, çox aqressiv reaksiyaları var və bilirsiniz ki, aqressiv reaksiyalar o səviyyədə artdı ki, yəni bu tipli, bu xarakterli cinayət hadisələri əslində son dönəmlər tez-tez baş verirdi və artıq bilirsiniz ki, internetdə bir kampaniya başlayıb, ölüm hökmünün bərpası ilə bağlı buna çağırışlar var. Çox nadir hallarda, deyək ki, sosial şəbəkələrdə gedən bu kütləvi kampaniyalara adətən tanınmış insanlar, tutaq ki, şov biznes əhlinin reaksiyası bəzən ehtiyatlı olurdu. Amma bu tip məsələlərə çox kütləvi reaksiyalar baş verdi. Əslində, nə baş verir? Konkret olaraq məsələlərə mənim mövqeyim soruşursa, xüsus olaraq altını cızaraq vurgulamalıyıq ki, adətən bu şəkildə uşaqlara qarşı, qadınlara qarşı uğurlanma və müxtəlif, deyək ki, cinsi zorakılıq, xarakterli və s. işgəncə ilə, əzabla öldürmə və s. Bu hallar adətən bilirsiniz ki, daha çox psixi problemləri olan insanlar buna daha çox meyilli olur. Adətən bu tip cinayət hadisələrində daha çox psixi problemləri olan şəxslər buna meyilli olurlar. Və bilirsiniz ki, rəsmi dövlət orqanları da dünən açıqlama verdi və cinayətdə deməli, şübhəli şəxs qismində və elan elədilər ki, o etiraf edib, şübhəli şəxs qismində Moskva Dövlət Universitetini qurtaran, Lomonosov adına Moskva Dövlət Universitetini qurtaran, ondan sonra biznes fəaliyyəti ilə məşğul olan və sonradan psixi problemləri yaranan və özünə qapanaraq 10 ildir ki, həmən kənddə yaşayan bir vətəndaş saxlanıldı. Hələlik, təbii ki, istintak gedir. Amma aşağı-yuxarı biz bu məsələləri yerinə oturduqda görürük ki, Moskva Dövlət Universitetini qurtarmış bir şəxsin biznesdə də fəaliyyət göstərdikdən sonra birdən-birə 10 il müddətini özünə qapanaraq bir kənddə yaşaması artıq ciddi psixi pozuntunun əlamətidir və bu cinayətin olması da yəni, reallığa uyğun gəlir aşağı-yuxarı. Başqa bir məsələyə münasibət bildirən də bundan bağlı, xüsusən ölüm hökmü ilə bağlı. Konkret olaraq onun altını cızaraq vurgulamalıyam ki, hətta ölüm hökmü bərpa olunsa belə, bugün rəhmətlik Nərminə qarşı törədilmiş cinayəti törətmiş şəxsə bu şamil oluna bilməz. Çünki bilirsiniz ki, cinayətə görə cəza mövcud qanunvericiliyin yürürlülükdə olduğu dönəmə aiddir. Yəni, bundan sonra Azərbaycanda ölüm hökmü bərpa olunsa belə, o konkret olaraq bu günə kimi, o qanunun qəbul olunduğu günə kimi törədilən cinayətlərə şamil olunmayacaq. Hə, təbii ki, cəzanın məqsədi təkcə ədaləti bərpa etmək, insanı cəmiyyətdən təcrid eləmək deyil, həm də cəzanın əsas mahiyyəti çəkindiricilikdir. Cinayətlərin yayılmasını önləmək üçün bir metodologiyadır. Təbii ki, mən elə hadisələr baş verir ki, mən də bir insan olaraq bu cinayəti törədən şəxslərin yaşamamalıdır, ölüm hökmü bərpa olunmalıdır düşüncələrinə zaman-zaman mən də qapılıram. Amma bir siyasətçi kimi məndən soruşursa, deməliyəm ki, ilk növbədə bilirsiniz ki, Avropa Şurasının üzvü olan ölkələr bundan bağlı öhdəlik götürüblər. Biz ölüm cəzasını
bərpa eləyiriksə, o zaman Avropa Şurasından Azərbaycan çıxmalıdır. Bundan başqa bunun çoxlu problemlər var bu məsələ ilə bağlı. Burada fərqli yanaşmalar var. Bir tərəf deyir ki, nəyə görə cəmiyyətdən təcrid olunmalı və ölümə layiq adam ömürlü həbs verilərək mənim verdiyim vergi ilə formalaşan büdcədən orada yaşamalıdır. O həyatda qalmamalıdır. Başqa yanaşmalar da var. Fərqli-fərqli burada münasibətlər var. Bütün hallarda biz elə sistem qurmalıyıq ki, sistem özü bu şəkildəki cinayətlərin yayılmamasını önləsin. Soruşsaq ki, necə? Məsələn, tutaq ki, həmin adam Moskva Dövlət Universitetini bitirib və psixi problemləri olub, bir müddət sonra 10 ildir qapanıb kəndinə. Artıq kəndin sahə müvəkkili, yerli bələdiyyə, ümumiyyətlə, bütün polis sistemi, hüquq mühafizə orqanları, sistem çalışmalıdır ki, bu şəkildə problemləri olan şəxslərin cinayətə tutaq ki, bu şəkildə çox qeyri-adi cinayətlərə meyillənməsi ola bilər. Ona görə hansısa formada bir nəzarət önləyici mexanizmlər haqqında düşünmək lazımdır. Amma söhbət 2 ay müddətində, deyək ki, itkin düşmüş bir qızın, məlum olur ki, cinayəti törədən bu şəkildə problemləri olan adamdır. Bu 2 ay müddətində də bu şəxsin hüquq mühafizə orqanlarının, dövlət mexanizminin diqqətinə gəlməməsi, onunla hər hansı bir istintaqa cəlb olunmaya və ya dindirilmə hadisələrinin baş verməməsi artıq sistem boşluqlarını göstərir. Ona görə biz hər dəfə bu şəkildə hadisələr baş verdikcə sistemdəki boşluqları aramalı və onu gücləndirən cəmiyyəti daha təhlükəsiz idarə eləmək üçün mexanizmlər fikirləşməliyik. Sabir bəy, polisin hərəkətlərinə toxundunuz. Ümumiyyətlə, cəmiyyətdə, sosial şəbəkələrdə polisin istintaq vaxtı qeyri-peşəkarlığa yol verdiyi insanlar arasında bildirilir və ümumiyyətlə, məlum verilişin, televiziya verilişinin də Nərminin ölümünə belə deyək, təkan verdiyi fikri formalaşıb cəmiyyətdə. Ümumiyyətlə, polisin və bu verilişin bu istintaqa təsirini necə qiymətləndirirsiniz? Ümumiyyətlə, bizdə deyək ki, bu son zamanlar mediada, xüsusən televiziyalarda bu yayılan bu proqramlar ki, var. Bu tip proqramlarda təbii ki, ciddi fayda yaradan elementlər də orada var. Amma mən müqayisədə, məsələn, analoji proqramları, məsələn, Türkiyə ilə və ya bir Rusiya ilə müqayisə eləyəndə daha çevik, daha səviyyəli, daha operativ, dövlət qurumları ilə münasibətlərini daha sistemli, ağıllı, tənzimləyən bir proqramlara biz şahid oluruq. Amma bizdə daha çox aparıcılar emosiyalara qapılırlar. Deyək ki, elədikləri yaxşılığı daha çox fərdi reklamı qabardırlar, sistem probleminin üzərinə getmirlər. Məsələn, mən heç vaxt şahid olmuram ki, bu tip proqramlarda ayrı-ayrı ekspertlər təbii ki, fikirlər səsləndirirlər, istisnalar var. Amma proqram müəlliflərinin belə bir iradəsi ortada olsun ki, tutaq ki, hansısa boşluqlar gördük, hansısa deməli, yaramaz hallar var, çatışmamazlıqlar var. Hə, burada insan faktorunu qabartmaq məncə lazımdırsa da, o sonraki mərhələdir. Məsələn, bir günahkarı qoyurlar ekspertlər, döşüyürlər həmin adamı, aşağılayırlar, alçaldırlar, təhqir eləyirlər, ağladırlar, bəziləri dözmür, studiyanı tərk eləyir. Amma belə yox, mən görmürəm ki, bu proqram müəllifləri sistemin üzərində yerisinlər. Tutaq ki, desinlər ki, bu boşluqlar aradan qalxmalıdır. Dövlət qurumlarını məsuliyyətə çağırsınlar, tənqid eləsinlər. Bu artıq ictimai fayda yaradacaq. Amma bu cür fəaliyyətləri biz görmürük. Daha çox hisslərə, emosiyalara qapılmış, dilitant bir proqramlardır. Səbəb, bu məqamda bir sual verim. Siz sosial şəbəkələrdə belə bir fikir formalaşıb, daha doğrusu yayılan məlumatlar, şəkillər, videolardan insanlar belə qərara gəlir ki, bu şəxs əslində cinayəti törədən şəxs deyil. Düzdür, istintaq gedir, hələlik sonuçlanmayıb, amma artıq belə bir fikirlər var ki, bu kütləvin narazılığın sakitləşdirilməsi və ölkə rəhbərliyinin məsələyə müdaxiləsindən sonra atılmış bir addımdır.
Bəzən bu cür ictimai kampaniyalar olanda, gündəmin əsas mövzusu olanda insanlara elə gəlir ki, bu mövzu heç vaxt gündəmdən düşməyəcək. Amma elə deyil, cəmiyyət çox rəngarəngdir, cəmiyyətin çoxlu problemləri var və zaman-zaman trend olan müəyyən hadisələr olur. Təbii ki, bu kampaniya, dediyim kimi, əslində biz bunun nəticəsində gedən bir ictimai müzakirəni biz eləyirik. Və biz nə qədər gücümüz, potensialımız çatırsa, o qədər təşriflər səsləndiririk ki, əgər bir ərazidə psixi problemləri olan, özdə çox zigzaqlı bir həyat tərzi yaşamış adamlar varsa, cinayət hadisəsi baş verirsə, ilk olaraq polisin reaksiyası bu tip adamlardan şübhələnmək olmalıdır, istintaqa cəlb olunmalıdır və yaxud önləyici məsələlərlə bağlı fikirlərimizi səsləndirdik. Yəqin ki, indi təbii ki, ictimailəşməlidir ki, problemlər dövlət idarə edənlər də baxsın, boşluqları görsün və onunla bağlı müdafiə mexanizmləri yaratsın. Səhəb bəy, parlament seçkilərində namizədliyinizi irəli sürdünüz və təsdiqləndiniz. Ümumiyyətlə, seçkidən nə gözləyirsiniz? Seçki prosesində, imza toplama prosesində sizə təzyiqlər oldu mu? İlk öncə oradan başlayaq bir parlament seçkilərlə bağlı dəyərləndirməliyik. Bilirsiniz ki, xeyli vaxtı gözlənilirdi ki, parlament buraxılacaq və növbədən kənar seçkilər ola bilər və bu reallaşdı. Ölkədə seçki institutu bilirsiniz ki, tamamən sıradan çıxarılıb. Demək olar ki, tamamən siyasi hakimiyyətin nəzarətində formalaşan bir seçki komissiyaları var və bu reallıqda durub hansısa deməli, ədalətli seçkiyə, səslərin doğru sayılacağına ümid bəsləmək yanlış olar, cəmiyyəti aldatmaq olar. Amma sual edə bilərsiniz ki, o zaman bu şəkildə səslərin dəqiq sayılmadığı, saxtalaşdırmanın olduğu, ictimai nəzarətin olmadığı seçki komissiyalara siz onu necə seçkiyə qatılırsınız? Tutaq ki, boykotçuların çağırışlarını dəstəkləmirsiniz. İlk öncə onu deyim ki, boykot aktiv olmalıdır. Pasiv boykot bu artıq boykot deyil. Bugün ölkənin situasiyası necə bir işıq tutaq. Aydın məsələdir ki, cəmiyyət seçkiyə gəlmir, insanlar seçkiyə gəlmir, xalq seçkiyə inanmır. Bu bir reallıqdır. Hətta fikir var ki, seçilən artıq seçilib. Və təbii ki, bu bir reallıqdır. Amma sən əgər durub insanların özlərinin seçdiyi o boykot sənə şərik olmaq istəyirsənsə siyasi qüvvə olaraq, bu artıq manipulyasiyadır. Boykot aktiv olmalıdır. Məsələn, sən gücüyü göstərməlisən ki, bu seçkiyə inamsızlığı həqiqətən olduğunu ispat eləmək üçün cəmiyyətdə kifayət qədər ciddi bir potensialı seçkiyə aparıb o bütün deyək ki, bütün namizədlərin əleyhinə səs verməlisən və yaxud kütləvi surətdə deyək ki, bülletənlərə boykot sözünü yazdırmalısan. Bu siyasi bacarığı göstərməlisən. Əgər bu oyunda yoxam deyirsənsə. Ona görə mən boykotçuları dəstəkləmirəm. Amma həm də ortaya nə mənzərə çıxdı? Ölkənin nə qədər yetkin ictimai siyasi fəalları ki, var idi Azərbaycan cəmiyyətinin, onların 80%-i seçki prosesinə qoşuldu. Ya namizəd kimi, ya namizədləri dəstəkləyən, onların kampaniyasında iştirak edən şəxslər kimi. Ona görə də biz açıq deyə bilərik və cəmiyyət də buna şahiddir ki, Azərbaycan ictimai sektorunun yetkin siyasiləşmiş, ictimailəşmiş fərdlərinin 80%-i bu seçki prosesində hansısa formada iştirak edir. Və ən çox biz nədən giləylənirik? Deyirik ki, Azərbaycan cəmiyyəti siyasiləşməyib, insanlar parlamentarizmin mahiyyətini bilmir, əslində parlament niyə lazımdır, xalqın necə təmsilçiliyindən gedir söhbət, hansı məqsədlərlə bu mariflənmə yoxdur deyə biz effektiv siyasi mübarizə təşkil edə bilmirik. Bax, bunu deyə-deyə, amma həm də özümüz bu mariflənmə işində iştirak eləmək istəmirik. Əslində, bugün Azərbaycanda kifayət qədər yetkin ictimai fəallar namizəd olaraq qapı-qapı düşüb uzqar kəndlərdə, internetin olmadığı məkanlarda hətta deyək ki, seçki kampaniyaları aparırlar, bir marifləndirmə işi aparırlar, insanlara nə isə başa salırlar.
öyrədirlər. İnsanlarda gələcəyə ümid aşılayırlar. Özlərinin dürüst yönlərini təqdim edirlər. Orada bir nümunə yaratmağa çalışırlar. Və bu da çox normaldır. Bu ciddi bir siyasi hadisədir artıq. Ona görə də biz açıq gözlə görünəndir ki, boykot tərəfdarı olan siyasi qüvvələrin Azərbaycan cəmiyyətində çağırışını ictimai sektorda müstəqil düşüncəsi, mövqeyi olan fəal kontingentin 90%-ı deyək ki, 80%-90% arası insan dəstəkləmədi bu prosesi. Və konkret olaraq bilirsiniz ki, mən seçki kampaniyasına o qədər hay-həşirli başlamadıq. Amma çox sakit bir imza kampaniyası həyata keçirdik. Niyə mən seçkilərə qoşuluram açığı, nə gözləntilərim var? Bugünkü seçki institutu dövlətin siyasi iradəsi göstərir ki, bu seçkilərdə də təbii ki, ədalətli olmayacaq. Və bizim ciddi də bilirsiniz ki, rəqibimiz var, hakimiyyət üçün heç də vaz keçilə biləcək statusda adam deyil, Cavanşir Feyziyevdir. Ölkənin dərman və siqaret biznesinin %80-inə rəhbərlik eləyən monopolist bir şirkətin idarə edicisidir. Ona görə də və bu namizəd hətta 2005-ci ildə bizim Azadlıq blokunda mən namizəd olarkən göstərdiyim performansa görə 2010-cu ildə Cavanşir Feyziyev, baxmayaraq ki, Şəkinin 3 dairəsi var və bizim seçki dairəsi onun doğulduğu kəndə düşmür. O, öz ərazisində, doğulduğu kəndin ərazisində yox. Onu bir tərəf namizəd kimi bizim seçki dairəsində gətirdilər və Yeni Azərbaycan Partiyası isə rəsmi namizəd olaraq mənim qohumumu, məktəbimizin direktorunu, yəni kənddəki mənim əsas qüvvələrimi falan parçalamaq üçün və s. məqsədlərlə namizəd olaraq gətirdilər. Hal-hazırda yenə biləsiniz ki, həmən namizəd Yeni Azərbaycan Partiyasının başqa bir dairədən namizədidir. Sonra onu təbii ki, mükafatlandırıb təhsil şöbəsində müdür qoydular. Amma Cavanşir Feyziyev 2010-cu ildən deyək ki, indiyə kimi o iki parlament seçkilərində də onu millət vəkili seçiblər və təyin ediblər daha doğrusu. Bu seçkilərdə də alternativ Cavanşir Feyziyevdir. Amma biz təbii ki, deyiləcək sözümüz həmişə olub, bizi cəmiyyətdə anlayan, dəstəkləyən həmişə ciddi siyasi qüvvələr olub, vətəndaşlarımız olub, qədir bilən insanlarımız olub və onlara güvənərək və rəqiblərimizin də deyək ki, zəif yerlərini bilirik, kifayət qədər ictimai dəstəyə sahibik. Amma mən burada daha çox iddialı bir kampaniya aparmaqdan çox, konkret olaraq bu seçki kampaniyasında mən məsələləri çox sadələşdirəcəm. Yəni, rəngləri çoxunu ixtisar eləyib, yalnız ağ və qara. Hər şey çox sadə. İnsanlarımızın seçkiyə münasibəti bilinir. İnsanlarımızın ümumiyyətlə siyasətçilərə güvənsizliyi ortadadır. Həm iqtidara, həm müxalifətə inamsızlığı ortadadır. Amma mən çalışacağım ki, ilk növbədə parlamentarizmin mahiyyətini cəmiyyətimizə aşılayaq. Bu kampaniya əslində bir marifçi kampaniya olacaq. Həmişə siyasətdə çox problemlərə düşəndə həbs həyatı və s. Mən müəllim ailəsində doğulmuşam. Atam rəhmətlikdə müəllim olub, anam sinif müəllimim olub və həmişə belə çətinliklər yanında anam deyir ki, kəş sən sıradan bir kənd müəllimi olaydın və belə mürəkkəb proseslər olmayardı, belə həyəcanlar yaşamayardıq. İndi biraz da həm atamın, həm anamın arzularına uyğun bir sanki bir müəllim kampaniyası aparacağım. Marifləndirici bir kampaniya. Nədən ibarət olacaq bu? Konkret olaraq mən bunu öz kəndimizdə də başlatmışam. İcma bacarıqlarını bizim insanlar mənimsəməlidir kəndlərdə. Bələdiyyə icma münasibətləri tənzimlənməlidir. İcmalar necə yaranmalıdır? İnsanlar necə fəallıq eləməlidir? Necə təşkilatlanmalıdır? Bir kəndin problemlərini necə bələdiyyə ilə əl-ələ verib çözmək olar?
vergiləri vermək lazımdır, həm də bələdiyyədən hesabat tələb eləmək lazımdır. Bələdiyyələri necə icra hakimiyyətlərinin nəzarətindən çıxartmaq olar? Necə eləmək olar ki, deməli, məsələ bələdir də, ya bələdiyyə icra hakimiyyətinə söykənməlidir, xalq əzməlidir, ya xalq bələdiyyənin arxasında durmalıdır, icra hakimiyyətindən, dövlətin başqa resurslarından kənd üçün, bələdiyyə üçün nələrsə almaq mümkündür. Yəni, bu seçimdə bir bacarıqlara ehtiyac var. Bizim insanlar o bacarıqları qazanmalıdır. Mən bacardığım təcrübədən bir siyasətçi kimi bugün heç bir seçki blokuna və s. qoşulmuram, heç bir, deyək ki, ideoloji, kəskin ideoloji bəyanatlar səsləndirmədən ortaya bir marifçi kampaniya söz verirəm. Bunu ortaya qoymağı söz verirəm. Bir siyasətçi kimi, deyək ki, bugünkü reallıqlarda Azərbaycan müxalifətinin təkcə məsuliyyətini daşımaq mənim üzərimdə deyil. Mən neçənciyəm bu məsuliyyəti daşımaq üçün. Bunun üçün siyasi partiya sədrləri var, iddialı şəxslər var, prezidentliyə iddiasını ortaya qoymuş şəxslər var. Onlar bugünkü anormal siyasi mühitə görə cavab deyirlər. Amma mənim də üzərimə bir məsuliyyət düşür. Bütün hallarda mən məsuliyyət üzərimdə hiss eləyirəm və fikirləşirəm ki, bir seçki dairəsinin ərazisində, tutaq ki, mənim ərazimdə 43 məntəqə var, 37 kənd var. Deyək ki, 37 kəndi təbii ki, 21 gündə tamamən gəzmək mümkün deyil. Amma nə qədər mümkündürsə, biz çox sadə, ağ və qara, dediyim kimi, marifləndirici bir kampaniya aparacaq. Qara lövhələrə, qara müstəvilərə ağ qələmlə həqiqəti bildiyimizi yazacaq. Ağ eləyənlərə isə qara qələmlə cavab verəcəyik. Çalışacaq ki, insanlarımızda gələcəyə ümid yaradaq. Çalışacaq ki, insanlarımızın çəkdikləri problemlər sosial ədalətsizliyə görə dövlətçiliyimizə, dövlətimizə, bizdən dövlətinə nifrət eləməsinlər. Daim Azərbaycan dövlətini sevsinlər. Çalışacaq ki, insanlarımıza düşüncələrimizi paylaşaq ki, dövlət ayrı, siyasi hakimiyyət ayrı anlayışdır. Bu anlayışları aşılamağa çalışacaq. Çalışacaq icma bacarıqları formalaşsın. Çalışacaq ki, insanlarımız, deyək ki, bütün nəsillər arası həmişə mədəniyyətlər inkişaf elədikcə, texnologiya inkişaf elədikcə, hər yeni nəsillə köhnə nəsil arasında müəyyən ziddiyyətlər, fərqli baxış olub. Amma heç vaxt indiki qədər nə elmi texnologiya sürətli inkişaf eləməmişdir, nə dünya qloballaşmamışdır deyə indi nəsillər arasında ziddiyyətlər daha dərindir. Bir orta nəslin nümayəndəsi kimi çalışacağım ki, həm gəncliyi anlayan adam kimi, həm yaşlı nəsili başa düşən, yaşayan adam kimi o rabitənin yaranmasına, o ziddiyyətlərin azalmasına nə qədər mümkündür, o qədər tövbə verəm. Bildiklərimlə, yəni bu bildiklərimi biz bir gün hamımız dünyadan köçəsiyik. Nəsə bir şey varsa təvazükarlıqdan uzaq olsun. Bu təcrübəmdə, siyasət illərində, qazandığım bu təcrübədə, öyrəndiyim nəsə varsa onu çalışacağım ki, kəndimə, kəsəyimə. Bu həm də bir sanki valideynlərimin, müəllim valideynlərimin arzusudur. Bir müəllimlik eləyəcəm elə kəndlərdə bu kampaniya dönəmində 21 gündə. İnşallah bizə qulaq asan, bizə dəyər verən insanlarımız da olacaq. İnşallah bundan fayda götürən insanlar olacaq, çalışacaq və bu gələcək üçün əslində toxumlar səpəcəyik. Və inanıram ki, Azərbaycan cəmiyyəti bundan gələcəkdə hansısa faydalar götürəcəkdir. Sabah, elə Şəkidən danışmışkən, belə deyim, hadisələrlə kifayət qədər bol olan ölkə gündəmində bir hadisə də yer tutdu ki, o da Şəkidə baş verən etiraz aksiyası idi ki, siz də orada səhv etmirəmsə iştirak edirdiniz. Şəkidə nə baş verirdi? Təbiətin, belə deyək, düşməni rolunda kim iştirak edirdi orada? Deməli, bilirsiniz ki, həmən dönəmdə 3 gün ölkə gündəmində çox önəmli mövzu oldu. Demək olar, bütün sizin telekanalda da kifayət qədər baxış sayı oldu. Hətta aksiyanın səhərsi günü sizdə o canlı yayın kimi görsənirdi. Hətta polis orqanları ilə bilmişdilər ki, səhərsi günü yenə aksiya təkrarlanır. Əslində, nə baş verirdi? Deməli, bu dediyim məsələlərdə, bu seçki kampaniyasında, əslində, bundan əvvəl bir kampaniya xarakterli bir şey oldu o dönəmdə orada. Nə baş verdi?
Bilirsiniz ki, mən təkcə siyasətlə, ancaq siyasətlə məşğul olub, kabinətdə oturub direktivlər vermirəm. Mən həm taxıl əkirəm, həm ağac əkirəm, həm ağaca qulluq eləyirəm, həm gedirəm kətdə insanlara icma bacarıqları aşılayıram, onu necə yarada bilərik. Həm istədiyim insanlarla gecə saat 12-də domino oynayıram, nərd oynayıram, insanların hər kateqoriyadan insanla oturub dururam, söhbət eləyirəm, hər kateqoriyadan mənim dostlarım var. Cəmiyyətdə bir çox spektrdə, ayrı-ayrı sosial qrupların demək olar, əksəriyyəti ilə mənim çox yaxın münasibətlərim var, yaxın olduğum insanlar var, cəmiyyəti bilirəm. Bizim kətdə də hər yerdə baş verən təbii ki, yaratmaz bələdiyyəçilik var. Və neçə illərdir mən durmadan deyirəm ki, icmaları yaratmaq lazımdır, bələdiyyəni hesabatlı olmağa məcbur eləmək lazımdır. Bələdiyyə heç olmasa 6 aydan bir hesabat verməlidir sizə, gəlirlər, xərclənmə və s. Və müəyyən, indi-indi müəyyən bizi anlayan gənclik yetişir. Bilirsiniz ki, ölkədə kütləvi agroparklar salınır. O cümlədən də Şimal-Qərb zonasında 5000 hektar ərazidə Ago Qrup fındıq əkini həyata keçirir. Dövlətin ali siyasi iradəsi ilə, dəstəyi ilə təbii ki, belə bir siyasət həyata keçirir. Ona görə bu şirkət üçün çox rahat olmuşdu. Ekoloji və Təbii Sərvətlər Nazirliyindən yararsız meşə torpağı kimi deyək, adlandırıb. Əslində, orada çoxlu sayda ərazilərdə yararlı meşədir, faydalı ağaclardır. Məsələn, bir onu deyim ki, statistik üçün o ərazidə hava çox təmizdir və ona səbəb olan o ardıc ağacı deyirlər. Yəni, iynə yarpaqlılar, bilirsiniz ki, iynə yarpaqlıların da oksigen təminatında ciddi rolu var. Və o meşənin söhbət, o meşənin sıyrılmasından gedir, sarıqan bitkisi və s. Bu ərazinin içində Bideyiz bələdiyyəsinin 147 hektar örüş ərazisi var idi. Təqribən 2 il qabaq da kətdə informasiya yayılmışdı ki, bu örüş ərazisi də həmən o şirkətə icarəyə verilir 49 illiyinə, fındıq əkini orada da həyata keçiriləcək. Çünki şirkət çalışır ki, 5000 hektar ərazi mümkün qədər 1000 hektarı, məsələn, konkret bir ərazidə olsun, ardıcıl olaraq. Çünki kommunikasiya və xərclərin azaldılması və s. məsələsi var. Bu məsələ ilə bağlı kətdə uzun müddət müzakirə gedirdi. Mən yeni məsələyə münasibət bildirərkən ilkin olaraq araşdırdım ki, örüş yerləri icarəyə verilə bilər. Amma sonradan məlum oldu ki, örüş yerləri yalnız təyinat üzrə icarəyə verilə bilər. Və son olaraq məlum olub ki, bu örüş yerinin təyinatı dəyişdirilib Nazirlər Kabinetinin qərarı ilə əkinə yararlı sahə kimidir. Nəsə, sözümün canı ondan ibarətdir ki, o dönəmdə mən məsələyə bu şəkildə reaksiya verdim və bələdiyyə sədrinə də, insanlarımıza da başa salırdım ki, şirkət sizin ərazizi, örüş sahəsini götürüb fındıq əkirsə, üstəlik ondan əlavə 800 hektar ərazidə də fındıq əkini həyata keçirəsizsə, söhbət 1000 hektardan gedir və bu damlama suları ilə suvarılasıdırsa, artizanlar qazılıb, o zaman bizim kənd üçün ciddi ekoloji təhlükələr yaranır. Bunun şirkət, burada maddi və mənəvi öhdəlikləri yaranır şirkətin, ümuminin resurslarını istismar elədiyi üçün və çalışmaq lazımdır, icmalaşmaq lazımdır ki, şirkət kətdə sosial layihələr həyata keçirsin. Mən bunun təbliğatını aylardır, illərdə aparıram zaten bu yöndəki təbliğatı. Və 6 ay qabaq da mən icra başçısı kəndə gəlmişdi, bu məsələni bir daha icma adından qaldırdım, mən artıq ilkin icma işlərinə başlamışdım. Onun da mən sosial şəbəkədə yaymışam ondan bağlı görüşlərimi, o görüşdəki çıxışımı. Və təqribən 3 ay qabaq ekoaktivist Cavid Qara müraciət elədi mənə ki, Şəkidə meşələrin kütləvi kürünməsi var, bizim ekohəssasiyyətimiz var, ekoaktivistik, İngiltərədə qurtarmışam və s. Və biz öyrənmişik, bizə orada yerli əhalinin ictimai dəstəyini təmin eləmək lazımdır ki, biz bu aksiyaları ictimailəşdirə bilək, dövlət orqanlarının diqqətini çəkək, ictimai təpki yaradaq, meşələrin kürünməsini önləyək, bunun üçün də sizin örüş yerinizdə və s. qaytarıla bilər.
Və mən o zaman Cavid Qara ilə görüşümdə, əslində, indi bu seçki kampaniyamı bu məsələləri salacam. Cavid Qara ilə görüşümdə bildirdim ki, bizim örüş sahəsində 2 ildə artıq fındıq əkin həyata keçirilir və elə bizim həmkəndlilərimizin də təqribən 100 ailəyə yaxın insan oradan aşağı-yuxarı hansısa dönəmdə işləyib əmək haqqı alıbdır. Biz daha çox meyilli çalışacaq ki, şirkətdən kənd üçün güzəşlər alaq, sosial layihələr alaq. Zatən mən ondan 3 ay qabaq da yay aylarında icra başçısı gələndə onu çıxışımda söyləmişdim və onun dediyim kimi faktlar ortadadır. Və Cavid Qara burada dedi ki, onda gəlin biz bir funksiya bölgüsü həyata keçirək. Biz, məsələn, meşə ekoaktivist kimi həssasiyyətimizi qoyuruq. Siz də təbii ki, icma kimi maraqlarınızı prosesində ortaya qoyarsınız. Beləcə, biz təbii ki, mənim təşkil elədiyim bir etiraz aksiyası ilə və Cavid Qaranın da media dəstəyi və s. birlikdə biz bir aksiya aldırdıq və o aksiya ölkə gündəminə oturdu. Ondan sonra nə baş verdi? Ondan sonra baş verənlər çox qeyradidir. Əslində, bayaq deyirəm, sosial mühəndisliklə məşğul olduq. Əslində, orada müəyyən eksperimentlər həyata keçirildi, müəyyən münasibətlər ortaya çıxdı, boşluqlar ortaya çıxdı. Mən bir siyasətçi kimi, məsələn, yeni-yeni şeylər öyrənməyə məcbur oldum, araşdırmağa məcbur oldum. Heç bir örüşün nə verilməsini, nə zaman verilib, bələdiyə bunu kimlə müqavilə bağlayıb, necə bağlayıb, bundan bağlı ağlının ucundan fikir keçirməyən bir qrup insan birdən-birə ələ düşən fürsətdən, aksiyanın verdiyi effektdən istifadə eləyib, ora çoxlu münasibətlər girməyə başladı. Biri bələdiyyə sədrini tutdurmaq istəyir, istəyir ki, qeyd-şərtsiz örüş geri qayıtsın. Biri deyir ki, şirkətdir, 2 ildir fındıq əkibdir, dibinə damlama suları çəkibdir, o ərazidə göl qazıbdır, qalsın da, götürsün, çıxsın avadanlıqlarında. Və bilirsiniz ki, təbii ki, şirkət də özünü müdafiə eləmək üçün örüş yerləri təyinat üzrə icarəyə verilməlidir. Amma ortaya bir sənət çıxardırlar ki, və sənətdə məlum olur ki, örüş yeri əslində əkin yeridir. Və bu şəkildə təyinatın dəyişdirilməsi də bilirsiniz ki, Nazirlər Kabinetinin qərarı ilə olur. Və mən bir siyasətçi kimi hesablayıram ki, dövlət şirkətin arxasında bu şəkildə durduqca, bu cür böyük layihədə, üstəgəl söhbət baş nazirin imzasını mübahisələndirməkdən gedirsə, bir kəndin 147 hektarına görə direniş göstərəcək təbii ki. Həm söhbət təsə bələdiyyənin iradəsindən baş verən şey deyil. Qanunsuzluq var təbii, amma bizim bələdiyyə sədri ilə baş nazirin ortaq deyək ki, qanunsuzluğudur. Və beləcə bu çətin olur artıq, deyək ki, buna direniş eləmək və təbii ki, polisin də aksiyaların aqresiv münasibətini bilirsiniz. Və ona görə mən daha çox güzəşlərə meyilliydim. Amma özümün təşkil elədiyim icmada mən 3 məsələ qoydum. Dedim ki, əgər fərqli fikir varsa, yerəcəmişən Cavid Qara da o birinci fikri dəstəkləyirdi. Nə idi birinci fikir? Qeyd şərtsiz, heç bir danışıqsız örüşü geri qaytarmaq. Yəni, şirkət 2 ildir orada, həm də şirkət bizim həmkəndlilərimizə bu 2 il müddətində 270 min manat əmək haqqı verib. Şirkət qeyd şərtsiz fındıqlarını da götürsün, şlanqlarını da götürsün, örüşünü də götürsün, gölünü də götürsün, çıxsın bizim örüş sahəsindən. Bu bir. 2. Şirkətlə məhkəmə çəkişməsi, yəni biz şirkəti məhkəməyə veririk ki, sən bizim qeyri-qanunu örüş yerimizdə fındıq əkin həyata keçirmişsən və bu məhkəmə prosesi uzanır, Avropa məhkəməsində hansısa perspektiv ola bilər. 3. Şirkətlə danışığa getmək. Mənim təklifim. 150 icma nümayəndəsi arasında səs vermədə mən cəmi 4 səs qazandım. Özüm və 3 nəfər, yerdə qalan 146 nəfər qeyd şərtsiz örüşün aksiyalarla geri qaytarılmasını ortaya qoydu. Təklifini dəstək verdi. Və təbii ondan sonra indi bu kəndin ümuminin mənafi ilə bağlı məsələdir. Əgər bir qrup xüsusi iddia eləyib, birinci yolu qərar kimi qəbul eləyirsə, ki Cavid Qara da bilirsiniz o məsələyə dəstək verir kənardan, onda zəhmət çəkib yol xəritəsində təqdim eləməlidir. Necə eləyəcəyik, biz şirkətini necə oradan çıxaracaq? Güc yolu ilə mi,
aksiyalarımı, bu aksiyaları necə eləyəcək, harada eləyəcək? Bütün hallarda xeyli müddətdir bundan bağlı ortada təşkilatlar yoxdur. Mən yenə Cavid Qaranı kəndin daxili Facebook qrupunda ictimai müzakirəyə çəkdim və o ictimai müzakirədə o bir neçə təşriflər elədi və hətta mən ittiham elədi ki, mən bələdiyyə sədrinin qohumu olduğum üçün bələdiyyə sədrini həbsdən sığortalamağa çalışıram. Bu da bir problemdir. İnsanlarımızda ortaya çıxıbdır. Əslində, heç bir deyək ki, kətdəsində aşağı-yuxarı hamı bir-birinə qohum olur, bilirsiniz kiçik kətlərdə. Mən sadəcə istədiyim odur ki, nə qədər fayda vermək mümkündürsə, o faydanı verəm. Hal-hazırda həmən aksiyanın nəticəsində birinci qərar ki, qəbul olunub icma tərəfindən, o qərarın yürürlüyü ilə bağlı, ora necə hədəflərə çatmaqla bağlı qərarı israr eləyənlər ortaya təşkilatlar səsləndirmirlər və mən də demokratik davranıram. Əslində, hətta mən onlara kömək eləyəcək təşkilatlar səsləndirirəm. Məsələn, nə deyirəm? Deyirəm, şirkətə təzyiq eləməyin yollarından biri odur ki, hal-hazırda bizim orada işləyən həmkəndlilərimiz ki, yoxdur. Onlar kütləvi sürətdə işdən çıxsınlar. Bu, olacaq bir aksiya. Və orada, məsələn, araşdırmışam, 4 nəfər üçün o şirkətin hər gün verdiyi 12 manat olmazsa olmazdır. Onun ailəsi dolananmaz. Gəlin, biz kənd olaraq o birlik nümunəsini göstərək. O 4 nəfərin əmək haqqını gündəlik 12 manat, yəni 48 manatı. Hər gün 20 qəpik aksiyası və ya 1 manat aksiyası keçirək, həm birlikdəliyimizi göstərək. İcma olduğumuzu göstərək, həm əzilənin yanında olduğumuzu göstərək, həm güclünün qarşısında olduğumuzu göstərək, bacarıqlarımızı göstərək. Hələlik o yəndə bir fəaliyyətlər yoxdur. Başımız da biraz seçki proseslərində qarışıb, düzü. Seçki prosesində də əslində bu məsələdən bir marifçi kampaniya kimi biz istifadə eləyəcək. Qarşılaşdığımız problemlər bizə yeni-yeni şeylər öyrədir. Təşəkkür edirəm, Cavid bəy. Çox sağ olun, gəldiniz. Çox sağ olun. Bugünü bu qədər əziz tamaşaçılar, xatırladım ki, verişimizin bugünkü qonağı keçmiş vicdan məhbusu Sahib Kərimli idi. Sağ olun, salamat qalın.